Oktyabrın 1-dən başlayan kampaniya şəhər məktəblərində artıq yekunlaşıb. Uşaqlar oftalmoloq, stomatoloq, cərrah, pediatr, nevropatoloq və digər həkimlər tərəfindən müayinə olunub. Artıq şəhərdə yerləşən 21 məktəbin hamısında aparılan müayinələrin ümumi nəticələri də məlumdur. Bugünə qədər 21 ümumi təhsil məktəbində təhsil alan 8127 uşaqdan 7882 nəfərində tibbi müayinələr aparmışıq. Tibbi müayinələr nəticəsində 1758 uşaqda xəstəlik aşkar olunmuşdur. Hazırda şəhər üzrə işlərimiz yekunlaşmışdır. Müayinələr zamanı məktəblərdə ən çox rastlanan xəstəliklərə gəldikdə isə ən çox rast gəldiyimiz ilkin diaqnozlar dişlərin kariyesi, anemiyalar, xroniki tonsillit, qamətin əyilməsi, görmə zəifliyi, yəni miopiyalardır. Hazırda şəhər üzrə işlər yekunlaşsa da, kəndlərdə bu iş qrafik üzrə davam edir. Tibbi müayinənin keçirilməsində əsas məqsəd uşaqların sağlamlığının qeydinə qalmaq, onlarda hər hansı bir xəstəliyi öncədən aşkarlamaq və müalicəyə cəlb etməkdir. Gülşən Aslanova, Orxan Cəfərov, Xəyal Əsabəlizadə, Kanal S Xəbər.